İşğalçı Rus ordusunun Donetsk vilayetinin işğal edilən PSK qəsəbəsinə hücum zamanı qadağan edilmiş döyüş sursatlarının istifadə etməsini əks etdirən görüntülər yayılıb. Drondan çəkilən kadrlardan göründüyü kimi işğalçılar termobarik sursatdan istifadə etməklə qəsəbəyə tost 1A qrantomiyotları ilə zərbə indirir. Zərbələr nəticəsində qəsəbə tamamilə məhv edilib. Qeyd edək ki, termobarik sursatlar Cenevrə konvensiyası ilə qadağan edilib.